Hər vaxtınız xeyir olsun, efirdə gündəmdir və çox maraqlı bir məsələni, mövzunu müzakirə edəcəyik. Xəbəriniz olsun ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevlə Türkiyə Cumhuriyyətinin Prezidenti Rəcəb Tayyip Erdoğan arasında telefon danışığı olub. Qeyd edim ki, Azərbaycan Respublikasının Prezidenti telefon danışığı zamanı Ermənistan-Azərbaycan sərhədində Ermənistan tərəfindən törədilən təxribatlar barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana məlumat verib, bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Bu və digər məsələləri müzakirə edəcəyik. Xatırlayırsınızsa, dünən də Fransa Prezidentinin təşəbbüsü olmuşdu və Azərbaycan Prezidenti İlham Əliyevlə Fransa Prezidenti Emmanuel Macron telefonda söhbətləşmişdilər və bu telefon zənglərinin detallarını da biz studiyamızın qonağı ilə müzakirə etməyə çalışacağıq. Qonağımız siyasi şərhçi İlqar Vəlizadədir. İlqar bəy, studiyamızda sizi xoş gördük. Dünən gecə saat 11-12 arası yenidən Ermənistan Silahlı Qüvvələri ateşkəs rejimini pozdular və bugün Azərbaycan Prezidenti ilə Türkiyə Prezidenti arasında telefon danışığı zamanı da bu müzakirə həyata keçib, bu müzakirə olub. Biz sizin mövqeyinizi öyrənmək istəyərdik. Əvvəlcə Türkiyə Prezidenti ilə Azərbaycan Prezidenti arasında olan telefon danışığı ilə bağlı və sonra biz Ermənistanın ateşkəsi pozmasını da detallı danışarıq. Düşünmək olar ki, ümumiyyətlə, Azərbaycanla Türkiyə arasında bu ən yüksək səviyyədə diyaloq çox sıx davam edir. Yəni, çox intensiv şəkildə həyata keçirilir və burada çoxlu mövzular var. İndi təəssüflər olsun ki, bax, bu mövzu gündəmdədir. Bu mövzu çox həssas bir mövzudur. Niyə? Çünki Ermənistan tərəfi təkidlə münaqişə gündəmini regiona gətirmək istəyir. Keçən il onlar məğlubiyyətə uğrayıblar, amma bunlarla barışmırlar, bu məğlubiyyətlə bunlar barışmırlar. Təəssüflər olsun ki, onlar təzdən münaqişədən danışırlar, hansısa bir belə deyək ki, müharibənin gerçəkləşməsindən hətta danışırlar müxtəlif dairələr və buna dair konkret addımlar atırlar. Təəssüflər olsun ki, bax, son belə deyək ki, günlərdə Ermənistanda yeni müdafiə naziri təyin olub, Karapetyan. Bu sırağa gün açıq, sərt və çox yersiz bir bəyanatla çıxış eləyib. O deyib ki, bildirib ki, əgər hansısa bir insident baş versə, biz, yəni güya, əgər Azərbaycanlılar sərhədini, Ermənistanla olan sərhədini pozsalar, onlar Azərbaycanlılara Azərbaycan tərəfi Azərbaycanlara atəş açacaqlar. Yəni, bu da açıq müharibə ilə hədələməkdir. Təhdiddir. Təhdiddir. Yeri gəlmişkən, bizim müdafiə nazirimiz də regionda, bölgədə, səfərdə olub və bu vəziyyətlə özü dərhal tanış olub. Yəni, çox həssas bir vəziyyət yaranıb. Əlbəttə, Türkiyə bizim nəinki qardaşımızdır, dostumuzdur, eyni zamanda müttəfiqimizdir, hərbi müttəfiqimizdir. Və bu gərginliyi hərbi müttəfiqlə müzakirə eləmək çox da yerinə düşür. Və mən düşünürəm ki, yeri gəlmişkən, onu demək lazımdır ki, bölgədə Türkiyə-Rusiya monitoring mərkəzi fəaliyyət göstərir və düşünürəm ki, Türkiyənin bu məsələyə olan reaksiya yerinə düşərdi və mən düşünürəm ki, digər oyunculara bir mesaj ola bilərdi ki, Ermənistanı sakitləşdirsinlər. Çünki təəssüflər olsun ki, onlar çox barıtla oynayırlar, çox təhlükəli oyunlar. Yeri gəlmişkən, Prezident Rəcəb Tayyip Erdoğan Türkiyənin hər zaman Azərbaycanın yanında olduğunu bir daha vurguluyub. Bu detallar barədə danışdıq. Dünən Azərbaycan Prezidenti ilə Fransa Prezidenti arasında da bir telefon danışığı olmuşdu. Vurgulayaq ki, Emmanuel Macronun öz təşəbbüsü ilə baş tutub bu telefon zəngi və sizin fikirlərinizi, təhlillərinizi eşitmək istəyərdik. Fransanın təşəbbüs göstərməyinə səbəb nədir? Niyə tez-tez əlaqə saxlayıb danışmağa çalışır? İstəyi nədir? Arzusu nədir Fransa hökumətinin?
Deyək, açıq deyək və qısa desək, Fransa burada siyasi hal qazanmaq istəyir. Niyə? Çünki keçən ilin müharibəsindən sonra Fransa demək olar ki, burada öz real nüfuzunu itirib. Təəssüflər olsun ki, bu Fransanın öz əli ilə olan bir işdir. Yəni, Fransanın bəzi rəsmi dairələr açıq deyirdilər ki, biz Ermənistanı dəstəkləyirik, nəsə Erməni Ermənistana bir təəssüf keçliyi eləyirdilər. Bu da ki, Fransanın rolu ilə heç də, yəni Minsk qrupundakı, əski Minsk qrupundakı rolu ilə heç də uzlaşmırdı. O biri tərəfdən demək lazımdır ki, post-münaqişə dövründə artıq Fransa, Minsk qrupu özü özlüyünə artıq bir, belə deyək də, real oyunçu deyil regionda. Və Fransa bu Minsk qrupunu dirçəltməklə öz nüfuzunu regionda bərpa etmək istəyir. Ermənistan da həmən fikirləri ilə bu Minsk qrupunu bərpa etmək niyyətindədir. Niyə? Çünki Minsk qrupundakı bu vəziyyət, bu Minsk qrupu bilir ki, bütün hallarda həmişə danışıqları uzadırdı, heç bir nəticə vermirdi onların vasitəçiliyi və belə vəziyyət əslində Ermənistana əl verirdi. Niyə? Çünki Ermənistan beləliklə vəziyyəti sanki konservasiya edirdi. Heç bir proses getmirdi və belə durğunluqda faktiki olaraq dondurulmuş kimi idi. Dondurulmuş, bəli, belə durğunluq vəziyyətdə onlar hansı bir siyasi dividend qazanmaq istəyir. İndi də onlar bilirlər ki, post-konflikt devrində onların qabağında, qarşısında şərtlər var. Şərtlər də ondan ibarətdir ki, sərhədlər delimitasiya olmalıdır, dəhlizlər açılmalıdır, Ermənistanın bütün silahlı qüvvələri regionu tərk etməlidirlər, onu məcburən etməlidirlər, onu etmək istəmirlər. Əlbəttə, niyə? Çünki sərhədlərin delimitasiyası onlara nə verəcək? Azərbaycana onlar Qazax istiqamətində 7 kəndi qaytarmış olurlar, Naxçıvan istiqamətində bir kəndi qaytarmış olurlar, hələ də onları zəbd edirlər, təəssüflər olsun ki, onlar qorxurlar, istəmirlər onu. Ona görə, deməli, bax, o Minsk qrupu formatını dirçəltmək istəyirlər, yenə də, deməli, vəziyyəti belə pat vəziyyətdə saxlamaq istəyirlər və Fransada, Fransanı dəvət edirlər, çünki Fransa, belə deyək ki, Fransada bunda maraqlıdır. Ermənistan vasitəsilə öz rolunu burada möhkəmləndirmə. İndiki, bax, bu sərhəddə olan gərginlik Fransa üçün bir yaxşı vasitədir, imkanlar yaradır ki, burada moderator rolunu oynasın. Amma o nə dərəcədə realdır, belə deyək də, bu bir sualdır. Ümumiyyətlə, şansları nə qədərdir? Çox aşağıdır. Yeri gəlmiş, demək lazımdır, dünən, elə dünənin özündə. Rusiyanın Xarici İşlər Nazirliyinin mətbuat idarəsinin mavini çıxış eləri demişdi ki, Rusiya da narahatdır bu vəziyyətdən, yəni işarə eləyib ki, biz də varıq bu proseslərdə və yenə də tərəfləri sülhə dəvət eləyir. Mən düşünürəm ki, bu daha çox mesaj Ermənistana ünvanlanıb. Niyə? Çünki Azərbaycan tərəfindən Ermənistana heç bir ateşlər falanlar açılmır və ümumiyyətlə, Azərbaycan burada stabil vəziyyətdə demarkasiya proseslərini yerinə yetirmək niyyətindədir. Rusiya da bunu başa düşür. Ermənistan bundan narahatdır. Ona görə də bu mesaj bir növ Ermənistana olan mesajdır ki, burada əlavə gərginlik yaratmaq lazım deyil. Gəlin bunu üç tərəfli formatda daha çox çözək. Çünki üç tərəfli formatda bu ən optimal indi yaranmış vəziyyətdə bir sxemdir. Niyə? Çünki mayın ortalarında Rusiya tərəfi tərəfləri dəvət eləyib ki, gəlin üç tərəfli komissiya yaradaq, sərhəd məsələlərlə bağlı komissiya yaradaq və məsələləri, bax, ardıcıllıqla bu komissiya çərçivəsində həll edək. Ermənistan tərəfi komissiyanın işində iştirak eləməyə boyun qaçırır. Azərbaycan tərəfi ümumiyyətlə bu təklifi qəbul eləyib. Rusiyada başa düşür ki, Azərbaycan qəbul eləyir təklifi. Yer gəlmişkən, o birisi komissiyada yenə də Ermənistan tərəfi, yəni üç tərəfli iqtisadi komissiya. Orada da Ermənistan tərəfi həmin komissiyanın işində iştirak eləməkdən boyun qaçırır. Azərbaycan iştirak eləməyə hər zaman hazır olduğunu göstərir. Və Rusiya başa düşür ki, bu deməli vəziyyətdə əsas
pozucu tərəf, yəni prosesi pozulan tərəf Ermənistandır. Bax belə. Və Katometre məsələsi də var. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı biz müharibə dövründə də gördük ki, Ermənistan cəlb eləmək istəyirdi KTMT-ni və buna nail ola bilmədi. Çünki Azərbaycan öz torpaqlarında düşmənləri təmizləyirdi. Bizim hərbçilərimiz ancaq hərbi obyektləri hədəf alırdılar. İndiki məqamda da nə düşünək? Sentyabr ayında Ermənistan adı çəkilən təşkilata sədirlik eləyə bilər və ya növbə artıq Ermənistanın da sentyabrda sədirlik eləyəcək. Orada hər hansısa bir məqamın dəyişmə ehtimalı var mı sizcə? Hər hafta elə bir ehtimallar var. Yəni, nə ola bilər bu? Baxın, məncə ən real ssenari ondan ibarət ki, Ermənistan çox gözəl başa düşür ki, KTMT Azərbaycana əleyhinə, Azərbaycanın əleyhinə hər hansısa bir addım atmayacaq. Çünki burada digər oyunçular da var, onların Azərbaycanın çox gözəl münasibətləri var. Ancaq Ermənistan nə edə bilər? Ermənistanın səlahiyyəti var. Hər hansısa bir narahat edən məsələni o KTMT çərçivəsində onu qaldırsın. Ermənistan öz deməli növbədə yəni növbəti sədri vasitəsilə həmin bu Ermənistanın narahat edən məsələni qaldırır KTMT müzakirə edəcək. Müzakirə eləyir. KTMT yox deyir növbəti dəfə və burada ziddiyyətlər əmələ gəlir. Bu ziddiyyətlər əlbəttə KTMT-nin imicinə mənfi təsir göstərəcək. Və KTMT-nin bu həm KTMT-nin mənfi imicini yaradacaq. Həm də Ermənistan cəmiyyətində anti-KTMT, anti-Rusiya meyillərini artıracaq. Bu da Ermənistan siyasi rəhbərliyi üçün bir alver predmeti olaraq Rusiya ilə münasibətləri bir alverdir. Baxın, siz yox deyirsiniz bizim təkliflərimizə. Cəmiyyət narazıdır. Biz artıq sizlə belə deyək ki, məhsullar, münasibətlər bu çərçivədə, yəni təhlükəsizlik çərçivəsində qura bilmərik. Ona görə biz məcburuq digər oyunculara müraciət edirik. Fransa və Minsk qrupa müraciət edirik. Bu bir alver kimi, alver mexanizmi kimi bunlar istifadə edə bilərlər. Ancaq bir məsələ var ki, deməli, bu planları Rusiya da bilir. Çox gözəl bilir və bu oyunları da bilir və düşünürəm ki, burada bir qədər həm də Rusiya sərt Ermənistana qarşı sərt davranmaq da istəmir, yəqin ki, çünki anti-Rusiya meyillərinin artılmasına gətirib çıxaracaq. O biri tərəfdə Azərbaycanla müəyyən təmaslar quraraq, müəyyən məsələləri müzakirə edərək çalışır ki, Azərbaycan burada xatirinizdədirsə, Putin cavab İlham Əliyevi dəvət eləyəndə, yəni qəbul eləyəndə Moskvada demişdi ki, mən sizə minnətdarım ki, siz kompromisə gedirsiniz. Yenə də Azərbaycandan Rusiya tərəfi kompromis istəyir. Amma bizim də kompromis imkanlarımız da tükənir. Biz nə qədər kompromisə gedə bilərik? Hansı məsələlərdə kompromisə gedə bilərik? Öz ərazi bütövlüyü ilə bağlı biz kompromisə gedə bilmərik. Üç tərəfli sazişdən irəli gələn məsələlərin həllində biz kompromisə gedə bilmərik. Burada kompromis də ola bilməz. Necə Ermənistanın burada pozucu hərəkətləri açıq-açığına nümayişkarcasına onlar eləyirlər. Biz buna sakit dözə bilmərik. Yəni, kompromislərin məhdudiyyətləri var. Mən düşünürəm ki, bu ortaq məxrəc indi ondan ibarətdir ki, müəyyən kollektiv surətdə Ermənistanı təziqlər göstərilməlidir ki, bu təhlükəli addımlardan onları çəkindir. Bir də Ermənistanda yeni formalaşdırılan hökumət var. Düzdür, tam olaraq bu hökumət formalaşmıyor, proses yavaş-yavaş gedir, amma bir neçə əhəmiyyətli nazirliklərin rəhbərləri bəllidir, müavinləri bəllidir və s. və ilaxır. Bu baxımdan Ermənistanın yeni tərkibli hökumətinə necə dəyər vermək olar və ya necə qiymətləndirmək olar? Mən ara sıra Ermənistan Telegram kanallarına və yaxud da ki, Ermənistan kütləvi informasiya vasitələrinə baxıram. Onlar indiki bu təşkil olunan nazirlər kabinetini sərt
Nazirlər Kabinetini kimi bəli təqdim edirlər. Bu da Paşinyanın yeni bir tezisi var. Sərt hökumət tezisi, sərt deməli davranış tezisi mi? Bax, bax, onunla uzlaşır. Kime karşı sertliğden söhbət edilir? Açıq aydındır ki, bize karşı onlar sert olmak istedir. Yeri gelmiş, yani o yeni təyin olmuş müdafiye naziri son vaxtlar tamamıyla yersiz beyanatlar verir. Ve bu yersiz beyanatlar ondan haber verir ki, Ermənistanın bu hərb strukturları Azərbaycanla sert güya davranmak niyetindedirler. Bu elbette gülünç doğur. Çünkü bizle bu yolla danışmak əbəsdir. Yani artık tarix da onu gösterir. Ancak yine de derim, təhlükə, bunun bu təhlükə oyunların həssaslığı ondan ibarətdir ki, onlar öz əliyle bunu eləmək istəmirlər. Onlar baxın, deyirlər ki, Rusiya, yaxşı, KTMT bizi müdafiə eləmir, aydındır. Qoy Rusiya sərhədçiləri və yaxud da Rusiya qoşunları gəlsinlər, diyansınlar Azərbaycan-Ermənistan sərhədində, Ermənistan tərəfində. Bununla hansı üstünlüyü qazanmaq istəyirlər? Yəni, nə əld etmək istəyirlər? İstəyirlər Rusiyanı bizlə üz-üzə qoysunlar. Beləliklə, karşı tərəfdə, yəni Ermənistan tərəfdə biz erməni hərbçilərlə yox, Rusiya hərbçilərlə üz-üzə qalacağıq. Bunların istəyi bu. O Rusiya aşkar provokasiya çəkir. Əlbəttə. Və Rusiya hərbçilərin arxasında Karapetyan kimilər, orada Azərbaycanlara nəsə hədə qorxu gəlməyə çalışacaq. Bilirlər ki, birinci necə deyirlər, zərbəni Rusiya tərəfi, yəni Rusiya qoşunları ala bilərlər. Ona görə özlərini belə rahat aparırlar. Amma mən düşünürəm ki, bunu Moskva da başa düşür. Moskva da bilir ki, Peskov da bir neçə həftə bundan qabaq açıq demişdi ki, bizim niyyətimiz yoxdur burada bu sərhəddə öz qoşunlarımızı yerləşdirir. Bizim prezidentimiz də çox gözəl bir dəfə söyləmişdi, demişdi ki, əgər bu ölkənin xarici hüdudlarını digər ölkələrin, yaxud da Rusiyanın belə deyək də, qoşunları müdafiə eləyirsə, ta bu müstəqillikdən nə danışmaq olar? Hansı müstəqillikdən danışmaq olar? Deməli, sizin danışdıqlarınız əsasında mən belə başa düşdüm ki, ermənilərin, erməni silahlı qüvvələrinin tez-tez atəşkəsi pozması, burada müxtəlif qüvvələrin əli var. Bilmirəm, ölkə daxilindən gəlir bu komandalar, yoxsa ölkə xaricindən? Sizin fikirləriniz nədən ibarətdir bu baxımdan? Mən düşünürəm ki, burada əlbəttə ki, yəni bunu istəyən qüvvələr kimdir? Xarici qüvvələr, xarici qüvvələrin də rolu var, az deyil. Hansı ki, Paşinyana dəstək olurlar. Bəli, Paşinyana dəstək olan qüvvələr, onlar Paşinyan onların sifarişini yerinə yetirməlidir ki, onların o rəğbətini, o dəstəyini qazansın. Və indi mən düşünürəm ki, Paşinyan bir növ o diasporanın hansı bir, belə deyək də, barışmayan qüvvələrlə əlbir olaraq burada siyasi oyunlar aparmaq niyyətindədir. Amma bilirsiniz necə, resurslar da tükənir. Ermənistanın da öz resursları da tükənir. O diasporada biz görmüşük də bu diaspora müharibə devrində bunlara hərbi təyyarələrlə nə qədər hərbi susrat göndərib. Bu indi hərbi susratlar hamısı metalom şəkildə Azərbaycanın işğaldan azad olunmuş ərazilərdə deyəndim. Bəzi hissələrdə bizim bu zəfər parkımızda. Bəli. Ona görə mən düşünmürəm ki, yəni o diasporada düşünürəm ki, diasporada müəyyən belə deyək də o və digər şəkildə ağılla düşünən insanlar var ki, bunlar deyirlər ki, yaxşı, bu siyasətin axırı olmaz. Və hər halda yenə deyirəm, son qərarı Paşinyan qəbul etməyə. Kimin oyunlarını oynayırsa oynasın, məsuliyyət onun boynuna düşür və cavabdeh o olmalıdır. Və Zəngəzur dəhlizi ilə bağlı biraz sizinlə danışaq. Çünki qarşı tərəfin Ermənistandan söhbət gedir. Müxtəlif bəyanatları olur, xüsusən də Paşinyanın çıxışları olur. Halbuki üç tərəfli bəyanata imza atıb özü bəzi məqamlarda bəzi bəndləri inkar etməyə çalışır. Ziddiyyətli məqamlar səsləndirir, xüsusən də Zəngəzur dəhlizi ilə bağlı. Bununla əldə etmək istədiyi nədir onun?
cəmiyyətlə oyun oynuyor. Cəmiyyəti yenə də aldadırlar onlar. Biz necə? Bunların bu siyasi taktikası çox belə deyək, gəliz taktikadır. Amma başa, normal məntiqlə başa düşülən bir taktika deyil. Onlar bir tərəfdən deyirlər ki, bəli, dəhlizlər, dəhlizlər yox, onlar deyirlər, kommunikasiyalar açılmalıdır. Amma o biri tərəfdən deyirlər ki, Zəngəzur dəhlizi olmayacaq. Özlərinə sərf edən formada deyirlər. Özlərinə sərf, biz necə? Reallıqda proseslər gedir. Bu proseslərin qarşısını bunlar ala bilməzlər. Onların elə imkanları yoxdur. Amma bu prosesləri tərif formada cəmiyyətə çatdırırlar ki, baxın, dəhliz yox olmayacaq, amma kommunikasiyalar açılmalıdır. O hansı məntiqə sığır? Biz bilirsiniz, bu erməni məntiqindən biz çoxlu danışırdıq da, bu həmin bu yəqin ki bu həmin məntiqə uyğun olan bir ifadələrdir. Yeri gəlmiş onu demək lazımdır ki, kommunikasiyalarla bağlı artıq Ermənistan yox, Rusiya tərəfi də tez-tez danışır. Rusiyanın baş nazirinin müavini həm Azərbaycana səfər edəndə, həm də ki ümumiyyətlə regiona aid olan nitqlərində tez-tez deyirdi ki, bax, bu kommunikasiyalar açılmalıdır və burada Rusiyanın deməli, maraqları təmin olunacaq bununla bağlı. Mən düşünürəm, bu fikirlər daha realdır. Niyə? Çünki bu fikirlər konkret maraqlara söykənir. Nəinki Paşinyanın və yaxud da ki Ermənistanın hansısa başqa məmurun fikirləri. İlqar bəy, proqramın sonunda istəyərdim ki, bir məsələni də danışaq. Ermənistan müxalifətinin hakimiyyətə təsir imkanları nə yerdədir? Onlar revanşist qüvvə adlandırılırlar. Bu belə də deyilməlidir, çünki mütəmadi olaraq revanşist düşüncələri bölüşməklə məşğuldurlar. Onların təsir imkanları nə qədərdir və onların arzularının gerçəkləşməsinə şərait varmı bugünkü Ermənistanda? Baxın, onlar Konstitusiya Məhkəməsində təmsil olunurlar. Onlar ümumiyyətlə məhkəmə orqanlarda təmsil olunurlar. Onların nümayəndələri orduda var. Orduda birbaşa onların sifarişləri ilə hərəkət eləyən qüvvələr var. Dəfələrlə biz onu görmüşük, sübutlar da var ki... Yəni, Paşinyan nə əcəb bunları təmizləmək istəmir? Paşinyanın da imkanı buna qədər çatır. Yəni, hə, bəli, onun imkanları məhduddur, kifayət qədər belə deyək də, imkan yəni, təsir dairəsi onun çox dardır və onu da onu eləyə bilmir. Deyir ki, bəlkə vaxtıyla bir müddətdən sonra bu yenə də bu məsələyə baxacaq, yenə də təmizləmə işlərinə məşğul olacaq. İndinin özündə Ermənistanın təhlükəsizlik sistemində çalışan bəzi ali rütbəli məmurları Paşinyan işdən çıxartmağa nail olur. Bax, sırağa gün, bir neçə gün bundan öncə bunu edib, O nədən xəbər verir? Ondan xəbər verir ki, revanşist qüvvələr hakimiyyət strukturlarda dərin köklər salıb, onların rabitələri güclüdür, onların təəssübkeşləri var, onların kifayət qədər maliyyə imkanları var, onlar, həmən bu maliyyə imkanlardan bunlar istifadə edirlər, edəcəklər. Ona görə baxmayaraq ki, indi Ermənistanda nisbətən nisbi siyasi sabiti yaranıb, amma bu sabiti nisbidir, düşünürəm ki, yaxın müddətdə pozula bilər. İlqar müəllim, çox sağ olun. Dəvətimizi qəbul etdiyinizə görə işlərinizdə uğurlar arzulayırıq. Belə, gündəm yekunlaşır. Biz son prosesləri siyasi şərhçi İlqar Vəlizadə ilə müzakirə etdik. Və salam, gündəm hələlik burada işini yekunlaşdırır. Növbəti buraxılışlarda fərqli mövzularla yenidən qarşınızda olacaq.